Salam, hörmətli dinləyicilər. Mən Sovet Skalalan ərazinin köhnə sakinlərindən biriyim. Saysız hesabsız təzyiqlərə məruz qaldığım üçün vətənimi tərk edib Avropaya üz tutmuşam. Hal-hazırda Almaniyada yaşayıram. İnsan həyatının heçə sayıldığı və azad söz olmadığı bir ölkədə yaşamaq çox çətindir. Ümid edirəm ki, bu haqsızlıqlar yerdə qalmayacaq. Əlimizdən qədim tarixi olan evləri alıb 500 manat verib əhalinin başını aldadırlar. Razılaşmayanlara 1001 hilə ilə cəzalandırırlar. Səbəbsiz, sübutsuz tutaraq mühakimə edirlər. Kiminə narkotik istifadəsi adı ilə, kimini dövlətə qarşı çıxışına görə, kimisini də dələduzluq adı ilə əsassız olaraq həbs edib o qədər döyürlər ki, orqanları sıradan çıxır və bəzən bu hallar ölümlə nəticələnir. Mən bunların şahidi olmuşam. Bu yaxınlarda sosial şəbəkələrdə gördüm ki, Hacı Cavad məscidinin söküntüsünə başlayırlar. Əhali buna qarşı çıxsa da onlara məhəl qoymurlar və oraya ağır texnikaları sürüb dağıdırlar. Hacı Cavad məscidi böyük tarixi olan bir abidədir. Mənim kimi minlərlə sakinin evlərini dağıtdınız. Allah bəlanızı versin. Allahın evini niyə dağıdırsınız? Hamımız mübarizə aparmalıyıq. Qoymaq olmaz ki, məscidlər sökülsün. Prezident and içib ki, mən bu dövləti qoruyacağam. Bəs niyə bu dövlətin təbii sərvətləri dağıdılır? Məscid Allahın evidir. Mən Almaniyada yaşasam da, əlimdən gəldiyi qədər mübarizə aparacağam.